Bəzən adın tökülər xatirə dəftərindən. Soluqmuş bir səhifə, unutduğun sətirlər. Baxarsan arasından bir qurumuş gül düşər. Vaxt ilə tellərinin ətirli yadigarı. Və susqun bir, necəsən? Mesajlar qutusunda göndərilməyən, amma duyulanlar növündən. Səssizcə pəncərənin önündə dayanıram. Mehim pıçıltısında axtarıram səsini. Dönürəm, yoxdur heç kim. Tiksinirəm eləcə. Amma havada qalan ətrin sanki təzəcə ötüb keçib yanımdan. Bəzən lal kətilimin qarşısında lal boşluq oturar mənim ilə. Üzbəüz bir naxoşluq. Fincanda çay soyuyar, içilməmiş gecənin soyuq şahidi kimi. Ürəyimi həsrətin xırçın suları uyar. Ruhumu ofsunlayar sehirli cadu kimi. Şəkillər də danışmaz. Amma səssizlikləri sənin yoxluğun qədər. Göz yaşları yanaşmaz yanağımdan axmağa, oxusa da məni kədər. Çünki sənin adını dodaqlarım pıçıldar, bir məhrəm dua kimi. Çünki sənin xəyalın kipriyimdə ışıldar, gözlərimdən süzülər, qəlbimə şüa kimi. Bəzən yuxularımda mənə mehman olursan. Amma hər dəfə biraz daha yad, daha uzaq, biraz daha dumanlı. Əlimi uzatdıqca sanki məndən qaçırsan və qalıram yalquzaq. Nə mənə qol açırsan, nə vüsalan gümanlı. Ovucumda gizləyib sənin üçün saxladığım son sözüm. Gözlə məni. Amma nə zaman keçir,